narın dımı tilsin dimi. Azər Zakirovu. Özün açar sim-sim dimi, otaqlara başlandı. Gah çılğındır, gah ürkəkdir. Təmiz hicran, düz ürəkdir. Bizim evdə duz çörəkdir, qonaqlara başlandı. Yaşşam, bir köhrəm atmıram yaz aylarında. Gəzər yaylaqlarını dolanam, dağlar. Səndə itirdiyim canını təzdən eşq oduna qalanan darla götürəm tərkibə gəzdirəm onu yaşanır edər tarihin sonu geydirəm əlinə bir gecə donu